Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycanlı aktör Sadiq Əhmədov vəfat edib. Biqaz Qafqaz İnfo'ya istinadən xəbər verir ki, 62 yaşlı aktör ötən gün Bakıda yaşadığı evdə ölü tapılıb. Tanınmış aktörün 2 gün öncə vəfat etdiyi məlum olub. Mərhum aktör ötən gün dəfin olunub. Qeyd edək ki, Sadiq İsa oğlu Əhmədov 1960-cı ildə Şərurda anadan olub. O, Əlvida, Cənub şəhəri, Cavid ömrü, Qafqaz, Məhkumlar, Etimad telefonu, Səhərə inan, Dolu kimi qədi filmlərdə Şirə bənzər, Ara bir görüşməyə kişi axtarıram və s. tamaşalarda müxtəlif obrazlar yaradıb. Allah rəhmət eləsin.